Ermənistan BMT Təhlükəsizlik Şurasının Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü təsdiq edən qətnamələrə tam hörmət etməlidir. Bunu BMT baş katibinin sözçüsü Stefan Cücərik bildirib. Stefan Cücərik separatçıların Azərbaycanın Qarabağ bölgəsində dırnaqarası seçkilərinə də münasibət bildirib. BMT Təhlükəsizlik Şurasının Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü təsdiq edən qətnamələrini və onların tam riayət edilməsini xatırlatmaq istəyirik. Təşkilatın baş katibi Ermənistan və Azərbaycanı regionda sülh və təhlükəsizlik naminə münasibətlərin uzunmüddətli normallaşması istiqamətində səyləri daha da gücləndirməyə çağırıb.